دپرسیون چوخ الى روان نخوشلایت هرچن بیدن ته عاملی باعث olmaz. Neçe عامل؟ معمولا neçe عامل، neçe فاکتور دیگرلر به اصطلاح. Bunlar birbirlerine el ele verebilirler ve eleyebilirler ki bir ferdi depresyona duçar eleyerler. Şayet bir tane mühümterin amili ile hemen viraset ya genetikdir. Buna haydan bilirler ki genetikin mümkün təsiri olar. Görürler ki, əgər məsələn bir tane doğulu dünya gəlirlər ki, ikisi də bir toxməkdəndirlər və eyni həmdirlər, yəni həmsandırlar. Məmulən əgər əvvəl qol duçar depresiyon olsa, ikinci qolunda ehtimalı çox tərdir. Bu babətdən görürlər ki, məsələn, ehtimalən halət genetikisi var idi. Yəni, bəzi jenlər əfradda var idi ki, bunlar müstəid delirlər ki, depresiyon çox tərcəsində. Yaxud bir ailədə görünür. Ya bir ailələrdə görsənir, məsələn, dədədə var, uşaqda da görsənir, ya bacı qaydaşlarda görsənir. Bunlar hamısı müayyədə bu nöqtədir ki, bəli, eləyə bilər, genetikin təsiri olar. Ayı əvamildə o uşağın o hətta o tərbiyyəti ki, xanivadədə, mədrəsədə olub, bunlar kamilən təsiri var. Nə halətdə? Baxız, məsələn, biz əcək uşağı o əvvəldən dədənənə intizarlayı ya yuxa ola. Məsələn, İranda nümrə 20-dəndir, 20-dəndir. Məsələn, dədənənənin intizarı ola ki, uşaq ya 19 ya 20 gətirəm. Bundan aşağı gətirməyəm. Bu uşaq aram-aram kəmalgərə mümkündür ola. Və əgər 20 gətirməyə, əgər 19 gətirməyə, neçə imtihanda, neçə imtihanda aram-aram nə olacaqdır? Özünə güvənməyi azalacaqdır. Özünə inanması narazılıq azalacaqdır. Narazılıq hissi olur özünə. Və aram-aram mümkündür bu uşaq neyə? Bunu hamısı işləyəndə umumiyyət verə. Yəni mənə. Məsələn, bir dərsi də azalıqdır. Nənəsi deyir, niyə 20 almadın, niyə 19 almadın və bu sərfurda olur. Və bu idamə tapı, idamə tapı, idamə tapı, axirdə bu umumiyyət verir. Yəni deyir ki, mən həyişirsəm elə bu olacaqdır və təlaşın azaldı. Niyə? Çünki neçə dənə şikəs təcrübəsi var idi. Məqlubiyyət. Məqlubiyyəti kamilən də özünə qəbul eləyir və təlaşdan azaldı. Yəni, həyatının bir hissəsi kimi hesab eləyir. Bəli, bəli. Yəni, etimad bə nəfsi, özünə güvənməli, özünə inanmağı kamilən düşür aşağıya və bu, dər nəhayət hamın olacaqdır ki, özün sərzəniş eləyəcəkdir, özün mənfəcəyəcəkdir. Bu da bir amilidir. Ya əvamili mühitində çox-çox əsəri var idi. Bu ki, məsələn, biz cəmiyyədə nə cür münasibətdəmiz var idi, nə cür cəmiyyənin atmosferi kollən nəcürdü, yaşatdıq var idi, yaşatdıq yoxdur, vəziyyət iqtisadi nəcür sünədir. Bunlar hamısı eləyə bilərlər, əsər qoyarlar. Həmin amillərdən olurlar. Bəli, bəli. Ərz elədim, əfsordəgi ya hamın depresiyon, psikolojisilə deyirlər soğuq dəymə, ruhu rəvanın soğuq dəyməsi. Yəni, o qədər şayədir. O qədər geniş yayılır. Şayət, məsələn, 150 bu nöqüşlük, vaqən, əgər istəyətək biz kollən cəmiyyədə nəzərdə tutaq, o dis time-dən ta major depresiyonacan, 150 şayət ola. O dis time-ı çox sadə bir halətdir, yəni o soğuk dəymən o aşağı halətidir. Yəni bir fərd ehsas eləyir ki, ləzzət apaymayın. Həyatını. Şayət işləndə gedir, əncam verir, bəli, xob, kollən şad dəyir, ehsas eləyir, ləzzət apaymayın. O halətdən ta o halətə ki, mümkündür hətta intihar fikrində ola və vaqən ayəndəni, dünyanı və özünü kamilən mənfi görə. Depresiyonun əcə istəsək ayı əvamilində adapayaq budur ki, biz bir livan ki, ya can su vaydı, onun fəqət həmişə boşun göyməqin özümüzə təlqin eləyək ya uşağımıza onu öyrədək. Xob, bir livanda su var idi, biz eləyə bilmək, yəni, hər şeyin mənfi cəhətini görür. Ya onun boş yiyin cüyək. Əcəb, biz bu boş yiyin cüyək və həmişə o boş yiyin təkid eləyək, aram-aram zəhnimiz fəqət mənfi gerə olacaqdır. Fəqət o pis şeylər cüyəcəkdir. Negativ şeylər görəcəkdir. Negativ şeylər cüyəcəkdir. Eyni budur ki, məsələn, adam parka cüydi, parkıda çox qəşək güllər var idi, çox qəşək ağaçlar var idi. Bəli, xob, mümkündür zibil də ola, mümkündür aşqal qabı da ola. Yalnız o zibilə gözümüz üstə taşır. Bəli, o ki, depresiyona isti, şey ola, aram-aram nə olur, o fəqət o cədi o zibili tapıcı. Artıq o gözəlliklər görmür. O gözəlliklər mümkündür
aram aram adətindən sala və görməyə. Bir də ki, budur ki, biz çox deyək ki, cəyəx bu olsun, cəyəx bu olmasın. İdealist olmaq olur, İdealist doktor. Olmaq. Bax, məsələn, bir cəyəx olmayaq ki, biz deyək, filanı cəyəx bu cür fikr eləyidir. Filanı cəyəx rabitəsi məndən bu halətdə olsun. Mənə, ya mən cəyəx yimi alam, mən cəyəx filan övü alam. Olan, bəli. Bəli, xob, bu ibarətin əvəzliyə fəqət dildə də yox, fikirdə də. Zehnidə də bu halət ki, yaxşıdır ki, mən bu halətdə münasibətim ola filan ilə. Yaxşıdır ki, mən eləyə biləm, zəhmət çəkəm, bu övü alam. Yəni, bu bayət, nə bayət, cərəx... Mütləq belə olmaq, bəli. Olmaq mümkün ki, aram-aram neçə dəfə şikəstə müncər olar, neçə dəfə şikəstə müncər olar. Məqlubiyyətə səbəb olar və ondan sonra fərq aram-aram depresiyona çəkəm. Ruhi həm rəftə istəsək biz xülasə halətdə deyək, bəli, genetikin əsəri var idi, mühitin, münasibətlərin çox-çox əsəri var idi, cəmiyyənin o atmosferin əsəri var idi. Vəli bundan çox mühümtər bizim özümüzün baxışımız həyat, dünya. Həyat, dünya görüşümüz. Və bu üçün nə cür baxıyıq dünya, nə cür rəvabətə baxıyıq özümüzə, yoldaşlarımıza, işimizə. Əlaqələrə, münasibətlərə. Özümüzə ayı mufid ehsas eləyək. Razılıq hissi. İdeal qəra dəyik, bə qolusuz, tamam istəməyək. Bəlkə övbələr ki, imkanımızda var idi istəyik. Bula hamısı eləyə bilərlər ki, depresiyonda nəqş ola. Əlbəttə, bu o depresiyondur ki, istilahda rayic tərif edir. Ayı güya depresiyon namızda bağımızdır. Məsələn, xanımlar vəzə həmlədən sonra, uşaq dünyaya gələndən sonra xud-bəxud mümkündür bir dənə əfsurdəyə pəs az vəzə həm, pəs bəli, az zayimana doçar olurlar. Ya bəzi adamlar... Amma mümkün, o müəyyən zaman olur da, doktor. Müəyyən zamandadır, bəli. Ya məsələn, olay ki, üyək səhdəsinə doçar olurlar. Bəli, infarktan. Səhdəsində duçar olurlar, ya məsələn AIDS tuturlar, ya məsələn MS tuturlar, ya bir ayı noxuşluq var Parkinson adında, bəli, onu Parkinson. Tuturlar, ya ayı noxuşluqlar tuturlar ki, müzmindir, zamandardır, çoxa çəkik, məmulən bir dənə fazı depresiyondan da çəkərlər. Ya məsələn ərz eləyim ki, mümkündür bir fərd bir dənə turma bahis ola biləsinə. Məsələn, bir dənə əzizi dünyadan gedə.